Ağdam Mexaniki Suvarma İdarəsinin rəisi, 1967-ci il təvəllüdlü Hafiz Səlimovlu Əzəmzadə rayon ərazisində minaya düşüb. Bu barədə Ağdam rayon icra komitəsindən bildirilib. Qeyd edilib ki, hadisə Ağdamın işğaldan azad olunan Novruzlu kəndində qeydə alınıb. Minaya düşən Hafiz Əzəmzadə ağır yaralanıb, hazırda o Bərdə rayon mərkəz xəstəxanasına yerləşdirilib. Demək, xəstə bu gün Əzəmzadə Hafiz Ağdam rayonu Novruzlu kəndində piyada lehinə işğaldan azad olmuş ərazidə piyada lehinə minaya düşmüş və minə partlayışın nəticəsində xəstənin sağ aşağı ətrafının baldırın aşağı üçdə bir səviyyəsi və baldır əyə oynağı səviyyəsində böyük ölçülü əzələ sümük toxuması dağılmaq şərti ilə yara ilə daxil olub, qanaxma ilə xəstə xəstənin əlavə olaraq qarın boşluğunun ön səthində və başqa orqanlarında çiçik çi qalpa yaraları olmuşdu. Xəstə təcil olaraq həyata göstərişlə əməliyyata götürülmüş. Xəstənin baldırının yuxarı 1/3 səviyyəsində ə, sağlam toxuma səviyyəsində amputasiya əməliyyatı aparılmış. Qüdül formalaşdırılmış. Hər hazırda xəstəyə reabilitasiya tədbirləri davam etdirilir. Xəstənin ümumi vəziyyəti orta ağır səviyyəsində olaraq qalır. Ağdam rayon prokurorluğu faktı təsdiqləyib. Rayon prokurorluğundan verilən məlumatda qeyd olunur ki, adı çəkilən şəxsin bu gün saat 15 radələrində minaya düşməsi barədə rayon prokurorluğuna məlumat daxil olub.